Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Mən Elçin Cəfərov yeni video ilə qarşınızdayım. Videomuza keçməmişdən öncə Sport Info TV-nin YouTube kanalına abunə olmağı və izlədiyiniz videoları bəyənməyi sizdən xahiş edirik. Bu dəfə yenə də Azərbaycan Premier Liqasında hesabat turu ilə bağlı mənim fikirlər səsləndirmək istəyirəm. Düzdür, turun 17-ci turun mərkəzi qarşılaşması bu axşam oynanılacaq. Qarabağ Neftçini qəbul edəcək, o oyuna ayrıca toxunacaq maçının təhlilimizdə. İlk bu geridə qalan 4 qarşılaşma ilə bağlı müəyyən fikirlər səsləndirmək istərdim. Turun ən maraqlı qarşılaşmalarından biri Araz Naxçıvan və Sabah komandaları arasında oynanıldı. Araz Naxçıvanda, yəni Azər Bağırovun və Məşqçilər Korpusunun gördüyü iş ortadadır. Son turlarda biraz grafikalarında biraz eniş var idi onun grafikalarında, amma bu Sabah qarşılaşması ilə bərabər psixoloji olaraq da bir addım önə çıxdılar deyə bilərik. Təbii ki, vurulan qollar, yəni Turan Manofovun qolu çox baxımlı alındı. Amma bu Araz Naxçıvanın, yəni gördüyü işlər, Azər Bağırovun sayəsində Məşqçilər Korpusunun gördüyü işlər göz önündədir. Bunu qoyuruq bir kənara. Əsas məsələ Sabah. Sabah niyə düzəlmək bilmir? Bir oyun fərqli şəkildə qalib gəlir, digər oyun gözlənilməz və sürpriz nəticələrlə azarkeşlərini təəccübləndirməkdə davam edir. Murad Musayevin özünü oyuna verməməyi və meydandan kənar hadisələrə daha çox reaksiya verməyi komandanın əleyhinə işləyir. Və mən deyərdim ki, yəni bir neçə ay bundan əvvəl, xatırlayırsınızsa, izləyənlər bilir, klub daxili ciddi problemlərin olduğunu diqqətinizə çatdırmışdım. Klub rəhbərliyi və baş məhcə arasında müəyyən anlaşılmazlıqlar olduğunu diqqətə çatdırmışdım. Bir çoxları bunu təkzib eləsə də, amma görünən odur ki, artıq yavaş-yavaş, mən elə düşünürəm ki, Murad Musayev də dönəmi başa çatmaq üzrədir Sabahda. Çünki oyun olaraq istənilən nəticəni ala bilmir komanda. Yəni, bu onu göstərir ki, elə nə oldu? Bu komanda iki oyuncudan aslıydı. Yəni, Kaşuk və Mikesdən aslıydı. Yəni, bu ciddi problem olaraq ortadadır. Yeni gələn legionerlər də hələ də tam etimadı doğrulda bilmirlər. Yəni, Sabahda çox ciddi bir problemlər olduğu ortadadır, müəyyən bir xaotik vəziyyət də var. Ümid edirik ki, yəni bu Sabah bu heyəti ilə mövsümün əvvəlində bir çoxları çempionluğa namizəd kimi göstərirdilər, amma görünən odur ki, Sabah meydandakı qələbələri qazanmaq üçün, xal və yaxud xallar qazanmaq üçün ilk öncə daxildəki problemləri həll etməlidir. Turun maraqlı maçlarından biri, yəni kağız üzərində ilə görsənir, Turan Tovu Zirə komandalar arasında oynanıldı, amma Zirə mövsümün əvvəlindən başlayaraq, yəni oyun olaraq istənilən səviyyədə olmasa belə, qələbələr qazanırdı, xal qazanırdı, yəni daha çox rəqibi oynatmamağa hesablanan bir oyun planı üzərində bir strategiyası var, amma görünən odur ki, artıq o da turlar getdikcə bu strategiyada bir nəticə vermir. Həqiqətən Zirənin oyunda düşüş görünür. Buna vaxta qədər davam edəcək. Baxmayaraq ki, komandanın baş məhcisi Rəşad Sadıov razı deyil ki, yəni biz antifutbol oynamırıq, biz futbol nümayiş elətdirik, amma biz də hər halda futbol izləyirik, biz də futbolun içərisindəyik. Yəni, bu oyun anlayışı bütün qarşılaşmalara şamil edilməməlidir. Yəni, deyirək, ayağını yorğanına görə uzatmaq məsələsi, amma mən elə düşünürəm ki, Rəşad Sadıqovda bir əncam çəkməlidir, bir növbə BC planları da olmalıdır oyun olaraq. Çünki antifutbol artıq damğası vurulub Zirə üzərinə, bunu kifayət deyəm, bu qədər demək istəyirəm. Kəpəz Qəbələ, daha doğrusu Kəpəz Sumqayət qarşılaşmasında qollu heç-heçə qeydə alındı. Kəpəzdə Adil Şükürovun gəlişindən sonra müəyyən irəliləyiş var. Kəpəzlə bağlı, mən deyəm, qış fasiləsindən sonraki dönəmdə daha ətraflı danışsaq, daha məqsəd uyğun olar. Çünki hələ də
gözlədiyimiz proseslər hələ də tam getmir o klubda. Qəbələdə, yəni Qəbələnin üzərini qara buludlar alıb, belə deyərdim. Qəbələ özünə gələ bilmir. Ötən mövsüm möhtəşəm çıxışı ilə yadda qalan, cari mövsümdə uğursuzluqlarla azarkeşlərini üzən bir Elmar Baxışevin Qəbələsini izləyirik. Qəbələ rəhbərliyi üçün müsbət məqam nədir? Yəni Elmar Baxışevin arxasında dayanırlar. Amma əldə xam mal olmayandan sonra, nəsə bir oyunçu qrupu olmayandan sonra nə qədər baş məhcinin arxasında dayanırsan dayan, bir nəticə olmayacaq. Qəbələdə heyət olaraq ötən mövsüm bir sıra oyunçular komandanı tərk elədi, hər birinizə bəllidir. Özünə gələ bilmir, məncə bir baş məhci məsələsində bir dəyişikliyə gedilməlidir, bir qan dəyişikliyi olmalıdır. Adətən dünya futbolu təcrübəsində, praktikasında bunu izləmişik, izləyirik də. Yəni, bu baxımdan bir dəyişiklik mütləqdir ki, komanda özünə gələ bilsin. Amma təkcə baş məhci getməklə məsələ düzələcəkmi bu sualda? Yəni, çox çətin sualdır həqiqətən, amma yəni, görünən odur ki, artıq getmir. Yəni, ortada bu maşın hərəkət etmir. Bu baxımdan mən elə düşünürəm ki, artıq müəyyən dəyişikliklər labiddir Qəbələ klubunda. Səbail isə həqiqətən yəni, bu mövsüm Səbailin oyun qrafikasında da enişli yoxuşlu bir tablo qarşımıza çıxır. Səbailin ümumiyyətlə oyun olaraq hər tur yəni stabilliyi yəni qorumadığını yəni şahidi oluruq. Stabil çıxış etmir. Amma elə qarşılaşmalar olur ki, 10-15 dəqiqə içərisində oyunun gedişatını dəyişə bilən bir oyunçu qrupuna da malikdir. Hər bir halda Səbail də, yəni enişli çıxışlı qrafikası ilə Azərbaycan Premier Liqasında belə maraqlı rəng qatmağa belə deyək, davam edir. Bu axşam oynanılacaq Qarabağ-Neftçi qarşılaşmasını gözləyirik. Neftçidə yəni istənilən səviyyədə oynaya bilmir. Neftçidə problemlər var. Hər birimiz görürük. Oyun olaraq istənilən səviyyədə deyil. Qarabağ isə ruh yüksəkliyi ilə Avropa Liqasının play-off mərhələsinə vəsiqə qazanmağın verdiyi o əlavə stimulla bu qarşılaşmaya çıxacaq. Maça qədər bugün play-off mərhələsində rəqib də bəlli olacaq. Ümid edirik, axşam maraqlı, bol qollu bir qarşılaşma izləyək. İnşallah bu maçın təhlili ilə də maç sonrası sizin qarşınızda olacaq. Özünüzə yaxşı baxın, hələlik.